Yaşar müəllimlə mən rastlaşdım, oturduq, indi çay içib, deyirəm ki, ay Yaşar müəllim, mən oxumaq istəyirəm. İstəyirəm ki, toylarda gedim mahnı oxuyum, pul qazanım. Qayıtdı ki, səsim var. Dedim, nə bilim. Bilmirəm, səsim var yoxsa yoxdur. Hələ bilmirəm. Hələ bilmirəm, səsim var, amma deyirsən belə. Hə, dedi ki, bir şey oxu mənim üçün. Elə ağzımı açıb mızıldanmışdım ki, dedilər ki, reklam qutardı, veriliş başlıq qaçdım, daha mən bunu oxuya bilmədim. O öz fikrini mənə bildirmədi. Ondan sonra da mən heç kimə müraciət eləmədim. Üstündən bir müddət keçib, amma bu arzu mənim ürəyimdədir. Ömrümdə nə mən mahnı oxumuşam, həyatımda nə mən, nə zümzümə, heç vaxtı belə bir şey olmuyor. A, deyir ki... Ha. Nəsə, bax belə, bu şəkildə oldu. İctimai televiziyanın bir layihəsi oldu. Orada xatirə ilə mən bu mahnı oxudum. Bu mahnı necə populyar oldu. Ay Allah. Toya getdin ondan sonra, hə? Mən sizə açığın deyim. Bu mahnı indi də bu mahnı ilə mən özümə Tuareq markalı maşın almışam. Siz hələ bir dənə mahnı ilə. Bir dənə mahnı ilə. Mən xatirə ilə oxuduğum bu mahnı mənim ikinci... Birinci maşın tökülürdü, yaman gündeydim. Ay Allah, mən səsini bilmədim. Hə, ikinci, mən Tuareq maşındım, mən ona görə bu mahnıya xatirə də çox sağ olsun, mən də çox sağ olun. Çünki xatirəyə də bu mahnı çox toylar gətirdi. Bizim ikimizi istəyirdilər. Moskvada məzən gəlir ki, tez təyyarəm pulunu göndəririk. Ay, bula, mən efir demək, 15 dəqiqədən sonra efir başlayır, mən necə gələ bilərəm? Yəni ki, mən əgər Moskva toylarına geçseydim o vaxtı, ona qoşulur, mən çox qazanam. Yəni, bir dənə mahnı ilə, bu duetlə o vaxtı day bilirsiniz nə oldu? Böyük bir, sən çox... Amma məndən sonra xatirin içində fərin oxudu mu mahnı? Heç biri tutmadı, hə. Mən düşünürəm ki... Təşəkkür edirəm. Xatirə gözəl müğənnidir. Mən əvvəlcədən deyim, xatirə bu mahnı möhürünü vurmuşdu ya. Xatirə bu mahnını məşhur eləmişdir. Duram, onun haqqını mən tapdalayaram, Allah var göydə. Amma sonradan ki, bizim ikimizi də bu dueti oxumağı çox bəyəndi, xalq çox sevdi və çox da dünən maşını aldım mən özümə. Ümumiyyətlə, mən düşünürəm ki, hər bir ifaçı, əsas ifaçı üçün onun mahnısıdır. Yəni, nə qədər efirə çıxdı, nə qədər mahnı sevilməsi mümkün. Sonra Flora Kərimova ilə çox vaxtınızı çox almayacağım. İkinci mənim duetim oldu Flora Kərimova ilə. O da... O, bir əsər idi. Elçin İmanova, mən buradan dərin-dərin təşəkkürümü bildirirəm. O mahnını biz eşitdik. Mən məhəttəl qaldım ki, ilahi, bu qədər melodiyada gözəllik, bu qədər gözəl mahnı olar və mənim üçün çox böyük fəxr idi ki, Flora Kərimova ilə biz o mahnını səhər-səhər verişində oxumuşam ki, önür şeydə, Ayrbədə. Və o, həqiqətən də çox gözəl mahnı idi o mahnı. Hə, adam bir baxardı. Hə, indi o... Bir dənə də mahnı oxu ki, təkərlərini deyək.